Hər vaxtınız xeyir olsun, əziz şagirdlər. Aygün baba verdiyi evdən mövzu sınaq 4-ün davamını işləyirik. Əslində A variantını mən işləyəcəm. Digər variantlarını sizlərlə birlikdə işləyəcəyik. Ona görə xahiş edirəm, diqqətlə izləməyə çalışın. Qeydlərinizi götürün. Birinci sualdan başlayıram. N-in neçə natural qiymətində N bölək 24 düzgün kəsri ixtisar olunan kəsirdir? İndi dostlar, biz əslində bilirik ki, birbaşa ixtisar olunan kəsri tapmaq üçün hazır qayda deməmişik. Ancaq, ümumi saydan ixtisar olunmayanları çıxsaq, ixtisar olunmayanları. Onda biz ixtisar olunanları tapmış olacağıq. İxtisar olunan say. İndi, sualı gəlin hamımızın bildiyimiz başqa bir formaya çevirək. N bölək 24 kəsrinin məxrəci 24-dür. Sual əslində bizə demək istəyir ki, məxrəci 24 olan neçə ixtisar olunan kəsr var? İxtisar olunan. İndi dostlar, biz ixtisar olunmayan kəsrlərin sayını tapaq. İxtisar olunmayan. Məxrəci 24 olan ixtisar olunmayan kəsrlərin sayını tapanda birinci addım olaraq sadə vuruqlara ayırırdıq. Daha sonra nə edirdik dostlar? Ədədin özünü yazırdıq. Fərqli vuruqları götürürdük. Bax bu şəkildə. İxtisar olunmayan düzgün kəsrlərin sayını tapmağa çalışıram. 24 vuraq 2-də 1, 3-də 2, ixtisar gedər 8 olar. Deməli, bizim məxrəci 24 olan 8 dənə ixtisar olunmayan düzgün kəsrimiz var. İndi dostlar, bizim məxrəci 24 olan cəmi neçə kəsrimiz var sayca? 23 dənə düzgün kəsrimiz var. Biz bu düzgün kəsrlərdən ixtisar olunmayanların sayını çıxsaq, bizdən soruşulan cavabı, yəni ixtisar olunanları tapmış olarıq. O zaman doğru cavab D variantı, yəni 15 olmuş olacaq. Baxın, tərsdən yanaşdıq suala. İkinci sualda nə edərəm bəs? Əslində siz birbaşa hesablayıb gedə bilərsiniz. Ancaq mən nə edəcəm? Gördüyünüz bu 27-ni 3-ün kubu minus 1 bölək 3-ün kubu şəklində yazacağım. İstəyirəm ki, məxrəci də bu formaya gətirim. Ancaq diqqət edirsinizsə, əgər məxrəcdə çatışmazlıq var, bilirsiniz nədir? 3 minus 1 bölək 3 kəsrini əlavə etsəm, o zaman bu ifadə bizə bir tam kub vermiş olacaq. Və məxrəci nəyə vurmuşamsa, surəti də həmin ifadəyə vururam. Baxın, bu şəkildə. Dolayısıyla, məxrəcdəki ifadə artıq biz 3 minus 1 bölək 3-ü əlavə edəndən sonra A kubu minus B kubu şəklini aldı. Yəni, 3-ün kubu minus 1 bölək 3-ün kubu şəklini aldı. Amma dediyim kimi, bir də surətə əlavə etmişdik həmin vuruğu. 3 minus 1 bölək 3 vuruğunu da surətə əlavə etdik. İndi dostlar, əgər diqqət edirsinizsə, bu ifadələr bütöv ixtisar gedəcək. Burada bir də vuraq 6 vardı kəsrin qarşısında, onu da əlavə edirəm. O zaman əlimizdə yalnız bu ifadə vuraq bir də 6 qalmış olur. Ortaq məxrəc eləsək 3-də 8, vuraq 6-dan doğru cavab 16 gəlmiş olacaq. Dediyim kimi, burada diqqətli olmalı olduğumuz məqam sadəcə və sadəcə diqqət edirsinizsə əgər məxrəc natamam kvadrat idi. Ona görə də biz məxrəcə əlavə olaraq 3-ün kvadratı plus 1 plus 3-də 1-in kvadratına uşaqlar əlavə olaraq 3 minus 1 bölək 3-ü əlavə etdik ki, bu ifadə bizə bir tam kubunu, A kubu minus B kubunu vermiş olsun. Buradan da cavabımız 16 gəlmiş oldu. Üçüncü tapşırığa baxmaq istəyirəm. Sürücü yolun 30%-ni gedəndən sonra 105 kilometr qaldı. İndi uşaqlar, əgər 30%-ni gedibsə, deməli yerdə 70%-i qaldı və qalan faiz bərabərdir qalan kilometrə. Dolayısıyla biz 70%-i 105 olan ədədi tapmalıyıq. Qalan faiz və qalan məsafə. Ya da bunu belə də yaza bilərsiniz. 70% qalan faizə 105 uyğundursa, bütün yol 100%-dir. 100%-ə də x uyğundur. O zaman çarpaz vurub x bərabərdir. 105 vuraq 100 bölək 70-dən yola çıxsanız, birbaşa cavabı 150 almış olacaqsınız. Yəni, 3-də cavabımız olacaqdır B variantı.
Dördə baxırıq uşaqlar. Deməli, dördüncü sualda. Burada da yenə vurub açma üsulu ilə gedə bilərsiniz. Ya da birbaşa ortaq vuruq çıxarda bilərsiniz. Yəni, zaten hər bir sualın bir neçə seçim variantı var. Həl variantı. Neyməyəcəm? Burada 2x qalacaq. Plus 1. Diqqət edirsinizsə əgər, məxrəzdən birbaşa 4-ü ortaq vuruq çıxartdım. İndi surətə diqqət edin, xahiş edirəm. Burada x minus 1 var, burada 1 minus x var. Mən ortaq vuruq çıxarda bilim deyə bunu da x minus 1 yazaram, ancaq işarəni dəyişərəm. Yəni, qarşıya mənfi ataram. İndi rahatlıqla surətdən x minus 1-i ortaq vuruq kimi çıxara bilərəm. O zaman bunu çıxarsaq mötərizə xaricinə, əlimizdə bir x qalmış olacaq, bir toplama, bir də x minus 2 qalmış olacaq. İndi isə məxrəcə diqqətinizi çəkmək istəyirəm. Bu ifadə bizə x minus 1-in tam kvadratını verəcək. Buradan davam eləsəm əgər, baxın, x minus 1-in 1-i gedəcək, ancaq məxrəzdə 1-i qalmış olacaq. Surətdə 2x minus 2 var, məxrəzdə də 4 vuraq x minus 1-in bir dənəsi qalmışdı. Surətdən yenə 2-ni ortaq vuruq kimi çıxartsaq, x minus 1 var, məxrəzdə isə x minus 1 və 4 var. Bunlar ixtisar gedəcək, doğru cavab 2-də 1, yəni C variantı olacaq 4-də. Keçid almaq istəyirəm 5 nömrəli tapşırığa. Bərabər tərəfi 3 bucağın perimetri 12 kök altda 3-dür. Biz bilirdik ki, bərabər tərəfi 3 bucaqda bütün tərəflər bərabərdir və perimetri P bərabər 3 A-dır. Deyilənə görə 12 kök 3-ə bərabərdir. Onda belə çıxır ki, tərəf, yəni A 4 kök 3-ə bərabərdir. İndi, bizə deyir, bərabər tərəfi 3 bucağın xaricinə çəkilmiş çevrənin uzunluğunu tapın. Deməli, biz xaricə çəkilən çevrənin radiusunu tapmalıyıq. O zaman yadıma saldıram sinuslar teoremini. A bölək 2 sinus alfa şəklində idi. Yəni, R bərabərdir tərəf bölək 2 sinus. Bərabər tərəfi 3 bucaqda alfa neçə dərəcədir? 60 dərəcədir uşaqlar. Buradan 4 kökü altında 3 bölək 2 vuraq sinus 60-da kök 3 bölək 2 alır. 2-lər gedir, kök 3-lər gedir. Deməli, R 4-ə bərabərdir. Bizə də deyir, çevrənin uzunluğunu tap. Əgər əlimizdə radius varsa, C bərabərdir 2 pi R düsturuna əsasən. Baxın, pi-nin qiymətini də veribdir. Bu incə bir ayrıntıdır. Xahiş edirəm, buna diqqət eləyək. Pi-nin qiymətini də yerinə yazsaq. O zaman cavabımız 24 gəlmiş olacaq. Yəni, A variantı 5-də. Və keçid almaq istəyirəm 6 nömrəli tapşırığa. Birinci, bura diqqətinizi çəkmək istəyirəm. Əgər diqqət edirsinizsə, bu A minus 3-ün tam kvadratıdır. Əlimizdə A-nın qiyməti var, 23-dür. Dolayısıyla 23 minus 3-ün tam kvadratını, yəni 20-nin kvadratını, yəni 400-ü soruşur. Deməli, 6-da da cavabımız A variantı olacaq. 7 nömrəli tapşırığa baxmaq istəyirəm. Düzbucaqlının eni uzunluğunun 75%-ini təşkil edir. Baxın dostlar, düzbucaqlının eninə bir A desəm, uzunluğuna B desəm, eni uzunluğunun %75-idir. Məxrəci qarşıya vursam, 100 A bərabərdir 75 B-yə. Hər tərəfi 25-ə ixtisar etsəm, 4 A bərabərdir nəyə? Dostlar, 3 B-yə. İndi, buradan mən A-ya 3 pay deyərəm. B-yə də 4 pay deyərəm və gətirib yerinə yazaram. Ancaq bizə dediyinə görə perimetri 28-dir. Yəni, biz əgər A-nın əvəzinə gətirib nə yazmalıydıq? 3x, B-nin əvəzinə 4x yazsaq. O zaman perimetri bərabər 2 vuraq 3x topla 4x-dən dolayı 28. Buradan x bərabərdir 2 tapmış olacaq. İndi, xahiş edirəm diqqətli olaq, gətirib x-i yerinə yazsam, bu tərəf 8, bu tərəf 6 olmuş olacaq. Və biz dəqiq bilirdik ki, ixtiyari 4 bucaqlıda paraleloqram, düz bucaqlı, rom fərq etməz. Biz tərəflərin orta nöqtəsini birləşdirəndə bir paraleloqram almış olurduq və həmin paraleloqramın perimetri diaqnalların cəminə bərabər idi. Qısa bir qayda idi dostlar, hətta ispatını da vermişdik. Təkrarlayıram, ixtiyari 4 bucaqlıda söhbət düz bucaqlı rom, kvadrat və ya paraleloqramdan gedir. Tərəflərin orta nöqtəsini, baxın, orta sözünü verib burada, birləşdirəndə alınan bu paraleloqramın perimetri bütövlükdə bu 4 bucaqlının diaqnallarının cəminə bərabərdir.
Bizim dörd bucaqlımız elə düz bucaqlı da özü verib. Düz bucaqlının tərəfləri 8 və 6-dır. O zaman biz düz bucaqlının diaqonalını 6-nın kvadratı topla 8-in kvadratından. Baxın, D bərabərdir düz bucaqlı 3 bucaqdan. 6-nın kvadratı topla 8-in kvadratından 10 tapmış olacağıq. O zaman diaqonalları bir-birinə bərabərdir. Düz bucaqlının 2 diaqonalı var və hər ikisi də bir-birinə bərabərdir. 10 topla 10-dan bütöv bizdən soruşulan fiqurun perimetrini, yəni 20 tapmış olduq. Keçid almaq istəyirəm 8-ə. Deməli, əkob bölək əbob nəyin düsturuydu? Birbaşa S bərabərdir əkob bölək əboba. Yəni, S nə idi burada? Ortak olmayan sadə vurukların hasili. Dolayısıyla 84 və 126'nın ortak olmayan vuruklarına bakacağız dostlar. Gəlin yazaq görək, hər ikisi də 21'e bölünür. Bu 21 bölək 4'dür. Bu da 21 vuraq 6'dır. Və bunlar da 21'lər eynidir. Bizə ortak olmayanlar lazımdır. Ancaq 4 ilə 6'nın yenə sadə vuruklara ayırsam, 2 dənə ortak vuruğu var. Ortakların hər birini sildim. Baxın, ortak olmayan vuruklar 3 və 2'dir. Onların hasili 6 eləyəcək. Siz istəsəniz, əkobu ayrıca, əbobu ayrıca da tapıb hesablaya bilərsiniz. Amma dediyim ki, bu birbaşa S-nin düsturudur. Mən bu şəkildə getməyə çalışdım. 9 nömrəli tapşırığa baxıram. Deməli, AM 2 paydır. AM-ə dəyərəm 2x. Daha sonra SM, bir də MB var, 3x-dir. SM deyilənə görə 3-ə bərabərdir və MD 18-ə. Biz nə bilirdik dostlar? Biz gözəl bilirdik ki, burada bizim bir qaydamız var. Bunun buna hasili, yəni 2x vuraq 3x bərabərdir. Bunun da öz qarşısındakına hasili, yəni 3-ün 18-ə hasili. Buradan alacaq x kvadratı bərabərdir 3 vuraq 18 bölək 6. Bax, 6 buradan gələn 6-dır. O zaman x kvadratı 9-dursa, deməli x nəyə bərabərdir? 3-ə bərabərdir. Amma gəlin görək, bizdən nəyi soruşur? Bizdən MB-ni soruşur. MB 3x-dir dostlar. Baxın, diqqətinizi bura çəkmək istəyirəm. MB bərabərdir 3x-dən 3 vuraq 3. Doğru cavab 9, yəni B variantı olacaqdır 9-da. Və keçid almaq istəyirəm 10 nömrəli tapşırığa. Ədəd oxunda 6 ədədindən 7 vahid məsafədə. Dostlar, 6 ədədindən 7 vahid məsafədə dediyinə görə əslində biz bunu bu şəkildə yaza bilərik. Modul məsafə deməkdir. Biz də bunun sağa ya da sola məsafə olduğunu bilmədiyimizə görə bu şəkildə yaza bilərik. Nə demişdik? Modul tənliyi həll eləyən zaman bir dəfə olduğu kimi yazırdıq. Buradan x bərabərdir mənfi 1-ə. Bir dəfə də əksini yazırdıq. Yəni mənfi 7-yə bərabər edirdik. Buradan da x bərabərdir 13-ə. Bizə deyir, bax, bu iki həllin cəmini tap, doğru cavab 12-dir. Ya da, əgər bu üsul sizə çətin gəlir də. Baxın, dostlar, nə edəcəm? Bir dənə ədəd oxu götürəcəm. Ədəd oxunda 6 ədədini qeyd edəcəm. 6-dan 7 vahid sağa getsəm, üzərinə 7 gəlsəm, 13 alaram. 7 vahid sola getsəm, yəni 7 çıxsam, mənfi 1 alaram. Bizə deyir ki, həmin bax, bu sağda və solda yerləşən ədədlərin cəmin tap. Dolayısıyla, mənfi 1 və 13-ün cəmindən dolayı bizdən yenə də 12-ni soruşur. 11 nömrəli tapşırığa baxmaq istəyirəm. Burada nə var? 16-nın əvəzinə 2 üzəri 4 yazaram, bir də xaricindəki 4-ü yazıram. Baxın, diqqətli olun. Bu 4 var, məxrəzdəki 4. Məxrəzdəki 4-ün mənfiyə bir aidiyyəti yoxdur. Mənfi işarəsi olduğu kimi qalır, çünki dərəcə təkdir. 2 üzəri 4-ü 3-ə vursam 12. Təkrarlayıram, 12-nin mənfiyə bir aidiyyəti yoxdur, dostlar. Bu da eləyəcəkdir. 2 üzəri 16, mənfi 2 üzəri 12. Kəsir xətti bölmə deməkdir, böləndə üstlər çıxılır. Təbii ki, mənfi işarəsi olduğu kimi qalır. 2 üzəri 16-dan 12 çıxsam 4, bu da mənfi 16 edəcək. Yəni 11-də cavabımız D variantı olacaq. 12 nömrəli tapşırığa baxaq bir gəl. Usta işin 4-də 1-in 3 saada görür. Baxın, əgər 4-də 1-ini 3 saada görürsə, deməli tamamını 12 saata görəcək. Köməkçi işin 9-da 1-ini 4 saada görürsə, deməli işin tamamını 36 saada görəcək. Təkrarlayıram, işin 4-də 1-ini 3 saada görən adam təbii ki, işin tamamını 12 saada bitirəcək. Eyni zamanda köməkçi də 9-da 1-ini 4 saada görürsə, deməli, işin tamamını 9 vuraq 4, 36 saada bitirəcək. İkisi birgə işləsə, biz nə demişdik? İşçi hovuz məsələsində AB bölək A plus B
Her ikisi de birge işleyen ve aynı işi gören de bu düsturdan istifade edirdik. Yani birinin gördüğü iş, vurak diğerinin gördüğü iş saat, bölek bunların cemi şəklində. Bu da bize neyi verecek? 36 bölek ixtisar eləsəm, əgər 4'dən doğru cevap 9 olacak. Yani 12'də cevap C variantı olacak. Keçid almaq istəyirəm 13 nömrəli tapşırığa. Burada bir balaca diqqətli olaq şəkli ayrıca çekmeyeceğim, üzərində izah etməyə çalışacağım. Deməli 13 də bizə nə deyir? Deyir ki ABC bucağı, yəni B bucağı 60 dərəcədir. Olsun. Bir də CAD bucağı. Burada 60 dərəcədir. Düz bucaqlı üç bucaqdan dolayı bura 30 qaldı. Bir də bura 90'dırsa qonşusu da 90'dır. 90-60 deməli burada 30'dur. Daha sonra. Dediyinə görə AC 4 kök 3'ə bərabərdir. AC 4 kök 3 isə, baxın bu düz bucaqlı 3 bucaqda 30 dərəcəli bucağın qarşısındakı AD 2 var. Bu hipotenuzun yarısıdır. Yəni 2 kök altında 3'dür. Olsun. Digər tərəfdən mən nəyi bilirəm? Əgər burada, baxın, D, A, B 3 bucağında 60'ın qarşısı 2 kök 3'dürsə, 30'un qarşısı 2'dir. Digər tərəfdən 2 yol deyə bilərəm. Baxın, buradan 60-30 bu cəmi neçə dərəcə edir? 90 dərəcə. Deməli, bu bizim haşımızdır. Haşın kvadratı, 2 kök 3'ün kvadratı bərabərdir. M, N, burada 1x deyirəm. Yəni 2x düsturundan dolayı. Olacaq da 12 bərabərdir 2x-ə, buradan da x bərabərdir 6-ya. Deməli, 2 bu paydı, 6 da bu paydı. Bütövlükdə bizdən BC-ni, yəni 2 ilə 6-nın cəmini soruşur, cavab olur D variantı. Ya da başka bir yoldan yazmağa çalışım indi. Yine bize ne demişdi? Bura 90'dır bu heç. Dediğine göre CAD bucağı 60'dır. Demeli bura 30 dərəcədir. 30. Daha sonra dediğine göre AC 4 kök 3'dür. Demeli bura yenə 2 kök 3'dür. 60'ın karşısı, baxın 30'un karşısında olan bunun kök 3 mislidir, 6'dır. Daha sonra bura 60'dırsa, əgər buranın da 60 olduğunu vermişdir, deməli bura 30'dur. 30'un karşısı, 60'ın karşısında olan, baxın söhbət hal-hazırda DAB'dan gelir. 60'ın karşısı 30'un karşısındakının kök 3 mislidir. Yəni o zaman bura 2 olacaq. 6 ve 2'den yine de 8 gelecek. Əlavə bir neçə yolla da yaza bilərdiniz. Mən 2 yolla demiş oldum. Diqqətli olaq dostlar. AOB açıq bucağının O təpəsindən OC ve OD şuaları çəkilir. Deyilənə görə OD tən böləndir. AOC-nin COD-yə 2'nin 5'ə. Yəni bura 2 paydı, bura 5 paydı. OD tən böləndirsə deməli bura da 5 paydı. Baxın tən bölən dediğim bu ikisidir. 5x, 5x. Biz bilirik ki, cəmi bu açıq bucaqdır. Yəni 12x bərabər 180'dir. X bərabər 15 olacaq. BOD bucağını soruşur bizdən. BOD 5x'dir. Biz də x'i 15 tapmışıq. 5 vuraq 15'dən doğru cavab 75. Yəni E variantı gələcəkdir 14'dən. 15-ci tapşırığa baxmaq istəyirəm. Nə deyir bizə? Çoxluqdan söhbət gedir. Bir dənə A çoxluğu var, bir dənə də B çoxluğu var. Daha sonra bizə deyilənə görə A'da cəmi 8 element var. Bura X yazsan, bura 8 çıx X qalacaq. B'də də cəmi 11 element var, deməli bura 11 çıx X-dir. Birləşmə deyəndə bunların cəmi götürülür. Cəmləsək 19 çıx X bərabərdir, 16 qalmış olacaq. Baxın, ortada X də var, cəmləyəndə bunu unutmayaq. X bərabərdir 3-dür. Ancaq bizdən X-i soruşmur. Əgər X 3-dürsə, bizdən A fərq B-ni, 8 çıx X-i, yəni A-da olub B-də olmayanları soruşur. O zaman X-in yerinə 3 yazaramsa, 8 çıx 3-dən doğru cavabımız 5, yəni E variantı gələcəkdir 15-dən. 40%-i, nəyin 40%-i bilmirəm, x-in 40%-i, yəni %40-ı, 105 ədədinin 7-də 4-ünə bərabərdir. 40%-i, yəni x-in 40%-i bilmirəm nəyin, 105-in 7-də 4-ünə bərabərdir. O zaman buradan x vuraq, 20-yə ixtisar eləsəm 5-də 2 bərabərdir, bunları ixtisar eləsəm 15 vuraq 4 alınacaqdır. Buradan x bərabərdir, bu eləyəcəkdir 15 vuraq 4-dən 15 vuraq 10 şəklində, yəni 150. Deməli 17-də cavabımız olacaqdır 150 şəklində. Keçid almaq istəyirəm 18-ci tapşırığa. Gəlin baxaq görək 18-də bizdən. Hə 16-da cavab 150-dir. Üzrlü sayın. 17-ni indi oxuyuram hələ. Ədədi ortası 15 olan 8 dənə ədəd var. Deməli bu ədədlərin cəmi, baxın
15 olan 8 dənə ədəd. Yəni bunların cəmi 8 vuraq 15. Sonra bizə deyir ki, ədədi ortası 9 olan 4 dənə ədəd. Bunlarınsa cəmi 9 vuraq 4 olacaq. Baxın təkrarlayıram. Hər birinin ədədi ortası 15 olan 8 dənə ədədin cəmi 8 vuraq 15, yəni 120-dir. Hər birinin ədədi ortası 9 olan 4 dənə ədədin cəmi 36-dır. İndi bizə deyir bu ədədlərin cəminin ədədi ortası. Yəni biz bunları cəmləməliyik. 120 topla 36 saya bölməliyik. Say olaraq 15 dənə ədəd buradaydı, yoxsa 8 dənə ədəd buradaydı, 4 dənə ədəd də burada. Baxın, saya böləcəm. 8 ilə 4-ün cəminə. Yəni 12-yə bölmüş olacağım. O zaman buradan da cavabımız 13 gəlmiş olacaq 17-də. 18 nömrəli tapşırıqla davam edirəm. Bizə deyir, bir hədlisinin qüvvəti əmsalından neçə dəfə böyükdür? Biz bilirdik ki, bir hədlinin qüvvətini tapanda hərflərin üzərini cəmləməliyik. O zaman qüvvət bərabər olacaqdır 4 topla 3 topla 9-dan dolayı 16-ya. Sonra əmsalını tapsam əgər, əmsal hərfin qarşısında duran ədəddir, çevirirəm düzgün olmayan kəsrə 3-də 4-də. Qüvvət əmsaldan neçə dəfə böyükdür? Yəni 16 3-də 4-dən neçə dəfə böyükdür deyəndə bölürəm. İkincinin tərsinə vuracağam. Doğru cavab olacaqdır 12. 18 nömrəli tapşırıqda. 19-a baxmaq istəyirəm. Xarici bucağı 20 dərəcə olan düzgün çoxbucaqlının, baxın dostlar, biz demişdik ki, bütün düzgün çoxbucaqlıların xarici bucağının cəmi 360-dır. Bu deyir ki, bir dənə xarici bucağı 20 dərəcədir. Gəlin, bölək görək, sayca neçə dənə xarici bucaq var burada. Buradan bölsək, əgər gələcək 18 dənə. Deməli, söhbət 18 bucaqlıdan gedir. Eyni bərabər 18-ə. Bizə deyir ki, bunun bir təpədən çıxan diaqonallarını say. Deməli, dostlar, biz demişdik ki, düzgün N bucaqlının bir təpədən çıxan diaqonallarının sayı N-3 düsturu ilə hesablanır. Yəni, dolayısıyla N artıq 18 tapmışıq. 18-3-dən dolayı doğru cavab 15 olacaqdır 19-da. 20 nömrəli tapşırığa baxmaq istəyirəm. Burada çarpaz vurmadan istifadə eləyəcəm. 5A topla 5B bərabərdir 2B-yə. 5A bərabərdir mənfi 3B-yə. Buradan A-ya mənfi 3 deyərəm, B-yə də 5 deyərəm. Nə demişdik? A, B-nin qonşusudur, B-də A-nın. Və gətirib burada yerinə yazaram. A-nın əvəzinə mənfi 3 minus B-nin əvəzinə 1. Məxrəsdə A-nın əvəzinə mənfi 3 plus B-nin əvəzinə 5 yazaramsa, burada mənfi 8, burada müsbət 2 və mənfini müsbətə bölsəm cavab mənfi 4 etmiş olacaq 20 nömrəli tapşırıqda. Keçid almaq istəyirəm 21-ə. Neyiniyəcəm? Ardıcıl bölmədən istifadə edəcəm. Birinci addım, dostlar. Baxın, bu üç ki var qüvvət üstündə, onu həm surətə, həm də məxrəcə paylamalıyam. Qüvvətin qüvvəti, yəni A kubu, B kubu. Kəsri kəsrə vuranda ikincinin tərsinə vurma qaydasına əsasən, baxın, tərsinə vururam. Yenə üçüncünün tərsinə vurma qaydasına əsasən, yenə də tərsinə vururam. Diqqətli olsaq, burada surətdə B kubu yaranır və B kubu ilə B kubu birbaşa gedir. Burada məxrəsdə də A kubu yaranır. A kubu ilə birbaşa A kubu gedir. Surətdə heç bir şey qalmır. Bir yazıram, məxrəsdə də yalnız S qalır. Bir bölək S olacaq 21-də. 22 nömrəli tapşırığa baxmaq istəyirəm. Malın qiyməti əvvəlcə 25% endirildi. Minus 25% dərsində bu haqda çox geniş danışmışdım. Daha sonra 20% bahalaşdı. Plus 20. Növbəti addımda mənfini müsbətə vuracam. Olacaqdır mənfi. Bölək 100. Bu haqda yenə deyirəm, faiz dərsində çox danışmışdım, bir daha danışmayacağım. Bu eləyəcəkdim mənfi 5, minus. Bunlar da ixtisar getsə, yenə də mənfi 5. Yəni mənfi 10. Bu bilirsiniz nə demək, dostlar? Malın qiyməti bütün bu dəyişimdən sonra 10% azalıb. Çünki mənfi 10 qalıb. Yaxşı. Malın qiyməti ümumilikdə neçə faiz olurdu? 100%. 10% azalma baş veribsə hal-hazırda neçə faizə düşüb? 90%-ə. Malın yeni qiyməti, yəni 90% 54 manatdır. Bəs malın əvvəlki qiyməti, yəni endirilməmiş 100% olan qiyməti neçə manatdır? X manat. Çarpaz vursaq, əgər X bərabərdir, 60 almış olacaq. Doğru cavab olacaqdır 22-də 60.
23-cü tapşırığa baxıram. Deyilənə görə 2 üzeri 3 A minus 2 vuraq 3 üzeri B topla 4 vuraq C üzeri 5 üzeri C minus 3. Bu deyilənə görə bir gün bu qədər saniyədir. Gəlin baxaq görək bir gün neçə saatdir? 24 saat. Hər saat neçə dəqiqədir? 60 dəqiqə. Hər dəqiqə neçə saniyədir? 60 saniyə. Deməli toplamda bir gün bu qədər saniyədir. İlk öncə saatı dəqiqəyə, dəqiqəni də saniyəyə çevirdim. İndi gəlin bunları sadə vurğularına ayıraq dostlar. Bax, bunu sadə vurğularına ayırsam 24-ün əvəzinə 8, yəni 2 üstü 3 vuraq 3 üstü 1 yazaram. 60-ın əvəzinə yazaram 3 üstü 1, 2 üstü 2, 5 üstü 1. Bax bu 24-dür, bu 60-dır. İndi digər 60-ı da bu şəkildə yazacağam ki, sizə tam aydın olsun. 5 üstü 1 şəkildə. Hər birisini sadə vurğulara ayırdım. İndi gəlin ümumiləşdirək. 2-dən cəmi neçə dənə var burada? 2-dən 3 burada, 2 burada 5, 2 də burada 7 dənə var. Deməli 2 üzəri 7 var. İndi gəlin 3-ə baxaq. 3-dən 1 dənə burada, 1 dənə burada 2, 1 də burada 3 dənə. 3-dən 3 dənədir. 5-dən cəmi neçə dənədir? 1 dənə burada, 1 dənə burada. 5-dən 2 dənədir. Bu ifadə bərabərdir. Bax, bizə verilənə. Yəni 2 üzeri 3A minus 2-yə, 3 üzeri B topla 4-ə və 5 üzeri C minus 3-ə. Dostlar, bilirsiniz nəyə diqqətinizi çəkmək istəyirəm? Burada 2-nin üzeri elə 2-nin üzərinə bərabərdir. Yəni qüvvətlər bərabərdir. O zaman 3A minus 2 bərabərdir 7-dən, 3A bərabər 9-a, A bərabərdir 3-ə. Bunu bir yerdə qeyd edirəm. Sonra 3-ün də üzərini elə 3-ün üzərinə, yəni qüvvəti qüvvətə bərabər eləyəcəm. 3 bərabərdir B topla 4-dən, B bərabərdir mənfi 1-ə. İndi isə 5-in üzərini elə 5-in üzərindəki qiymətə, yəni C minus 3 bərabərdir 2-dən, C bərabərdir 5-ə yazacaq. İndi nə deyir? Deyir A topla B topla C cəmini. 3, üstə gəl 5, 8, biri də çıxsam əgər 7, doğru cavab 7 olacaq 23-də. Diqqət edirsinizsə əgər, bu ifadəni biz vuruqlara ayıra bilərik. 2 ikiz minus kök A, Y, bir də 2 ikiz plus kök A, Y şəklində. Bərabər edirəm, sağ tərəfi olduğu kimi yazıram. B plus 5 ikiz, C, Y, bir də nə baş verəcək? D plus 4 ikiz, plus 3 y. İndi dostlar, burada minusu minusa bərabər edəcək. Yəni, buradakı x-in əmsalı, elə buradakı x-in əmsalına bərabərdir. B topla 5 bərabər 2-dən, B bərabərdir, mənfi 3-ə. Bu bir kənarda dursun. Yəni, burada diqqət edirsinizsə, minus y-in əmsalın a-ya bərabər edəcəm. C bərabərdir, kökdə a almış oluram. Digər tərəfdən, növbəti addımda artıq plusu da eynən plusa bərabər eləyəcəm. Yəni, buradakı x-in əmsalı 2 var, d topla 4. Buradakı x-in əmsalı olan 2-yə bərabərdir. Yəni, d bərabər mənfi 2. Daha sonra, buradakı y-in əmsalındakı 3, buradakı y-in əmsalındakı kökdə a-ya bərabərdir. Hər tərəfi kvadrata yüksətsəm, a bərabərdir, 9 almış oluram. Yaxşı, buradan da c bərabər kök a-dan a-nı 9 tapmışam axı. Artıq c-nin də qiyməti var. Deyir, bunların cəmində. Baxın, A-nın əvəzinə nə tapdım? 9 topla. C-nin əvəzinə nə tapdıq? 3 tapdıq. B-nin əvəzinə nə tapdıq? Mənfi 3. Və D-nin də əvəzinə mənfi 2 tapmış olduq. Buradan doğru cavab 7 gəlmiş. Olacaq 24-də. 25 nömrəli tapşırığa baxmaq istəyirəm dostlar. Gəlin görək, burada nə edə bilərik? Deyilənə görə AD 20-yə bərabərdir. O zaman buradan bir dik perpendikulyar endirərəm 10-10 şəklində. Mütləq, amma mütləq, mərkəzdən vətərə çəkilmiş perpendikulyar onu tən yarı bölür. Ona görə 10-10 böldüm. Daha sonra mən dəqiq bilirəm ki, bu məsafə əslində bütöv bir R məsafəsidir. Bir də dəqiq bilirəm ki, əslində burada bütövlükdə bir R-dir. Kvadratın tərəfi 20-dirsə, 20-dən R məsafəsini yuxarıda qoyubsa, deməli burada 20 minus R qalıbdır. Baxın, həmin bu düzbucaqlı üç bucaq ki var, onu təkrar kənarda çəkirəm. Biz dedik ki, bütöv kvadratın tərəfi 20-dir. Bura qədər R məsafəsini çöldə qoyubsa, deməli balaca R minus R qalıbdır bu hissəyə. Bir də buranın 10 olduğunu, buranın da R olduğunu bilirəm.
O zaman Pifagoru tətbiq eləyəcəyik. 20 minus R'in kvadratı topla onun kvadratı bərabərdir R'in kvadratı. Buradan R bərabərdir 2-də 25 almış olacaqsınız. Özünüz artıq hesab işini apararsınız. Doğru cavabımız olacaq da 12 tam 2-də 1. Demək uşaqlar, bilirəm ki videonun çox uzun xırda detallara getdim. Ancaq nəzərə alanda ki burada uşaqlar doğrudan da çətinlik çəkir. Yəni mən sınavları işlətdikcə görürəm ki həqiqətən çətinlik çəkirsiniz. Ona görə çox xırdalığa getdim. Vaxtı uzun olarsa özünüz artıq qısaldıb baxarsınız. Ancaq qısaltmağı tövsiyə etmirəm. Əgər həqiqətən çətinlik çəkdiyiniz sual tipləri varsa sonuna qədər izləyin. Bu arada A variantını izah elədim. Bunun oxşarı olan B, C, D variantlarını da siz özünüz işləyəcəksiniz inşallah. Sağ olun. Növbəti videolarda görüşənə dək.